Moskva razılaşması pozulur, hədəf nədir? İrəvan sərhəddəki gərginliyə görə Cənubi Qafqazda iqtisadi və nəqliyyat əlaqələrinin bərpasını dayır, üçtərəfli komissiyanın işini dayandırıb. Paşinyanın müavini Qriqoryanın dedikləri göstərir ki, Ermənistan sərhəd məsələsinin istədiyi kimi həlli olmadan komissiyanın işini bərpa etməyəcək. Üçtərəfli komissiyanın yaradılması 11 yanvar Moskva bəyanatında əks olunub. İrəvanın üçtərəfli razılaşmanı pozmasının birdən çox hədəfi var. Birincisi, seçki öncəsi demarş edir. Paşinyan Azərbaycanın sərhəddə təxribata cəhd edən 6 erməni diversantı saxlamasından sonra Bakı ilə masada əyləşməyin seçki öncəsi erməni cəmiyyətinin qəzəbinə səbəb olacağını anlayır və komissiyanın fəaliyyətini bir tərəfli qaydada dayandırmaqla demarş etdiyini göstərir. İkincisi, sərhədə beynəlxalq müşahidəçilərin gətirilməsi təklifinin qəbul edilməsidir. İrəvan, sərhəd məsələsinin beynəlxalq müşahidəçilərin yerləşdirilməsi və həlli təklifini irəli sürdü. Ardınca, üçtərəfli komissiyanın işini sərhəd məsələsinə görə dayandırdığını açıqladı. Bununla, Bakı və Moskvanın dilemiya qarşısında qoymağa cəhdidir. Komissiyanın fəaliyyətini bərpa etmək üçün sərhəd məsələlərinin həlli lazımdır. Sərhəd böhranının həlli üçün də beynəlxalq müşahidəçilərin gəlişinə razılıq verilməlidir. Burada Ermənistanın Moskva razılaşmasını pozmasına Rusiyanın gözləndiyindən daha yumşaq reaksiya verməsi diqqət çəkir. Moskva əslində Vaşinqtonun planı olan müşahidəçi məsələsinin üzərində indi Biden-Putin görüşündən öncə getmək istəmir və bu məsələyə liderlərin görüşündə qərar veriləcəyi gözləniləndir. Görüşdən sonra rusların beynəlxalq müşahidəçi təklifinə qəbul edəcəkləri istisna deyil.